Amiller korunup saklanır, inşaat ettirilir. Devletçiliğin möhkəmlənməsinə, iqtisadiyyatın inşafına, milli mənəvi dəyərlərin korunup saklanmasına eyni dərəcədə diqqət yetirilir. Regionda heç bir irimiqyaslı layihə Azərbaycanın iştirakı və razılığı olmadan həyata keçirilmir. Əsrin müqaviləsi çərçivəsində reallaşan Bakı-Tiflis-Ceyhan əsas ixrac boru kəməri artıq neftimizi dünya bazarına çıxarmağa əzmindədir. Bu kəmər Cənubi Qafqazda təhlükəsizliyin təmin olunmasında, həm də xalqımızın daha firavan yaşamasında mühüm rol oynayır. Vətəndaş, nə gözəl səslənir bu söz. Yəni, bir iqlimdə böyümüşük biz. Səni də, məni də böyülən vətən, sənə də anadır, mənə də ana. Sən də cavabdehsən, mən də hər zaman vahid anamızın xoşbaxtlığına. Vətəndaş, nə gözəl səslənir bu söz. Yəni, bir qaynaqdan su içmişik biz. O su qəlbimizdə coşdu, qaynadı, eyni bir ad ilə tanıtdı bizi. Vətənin ünvanı, vətənin adı bizə xatırlatdı vəzifəmizi. Vətəndaş, nə gözəl səslənir bu söz. Vətən əbədidir, gedəlik biz. İnsan qüvvədir öz vətənində. Bilik dünyaya biz niyə gəldik? O bizi yaradan, biz ona bəndə. Yaradan uğrunda ölməyə gəldik. Göz açdığım qədim torpaq, dayağımsan sən dünyada. Doğma anam, ey mehriban, ey qəhrəman Azərbaycan. Addım attım qucağından, odlu sellər çağlasa da, həsrət qaldın sən işığa, zaman zaman Azərbaycan. Yad ellilər damla damla, al qanını sordu sənin, kimlər sənin göz dikmədi torpağına Azərbaycan. Hər millətin, hər torpağın öz adı var, öz ünvanı. Yağlara baş əyməyib Azərbaycan qəhrəmanı. Vahid vətən himnimizdir, şəhidlərin axan qanı. Nəsillərə yadigardır, zaman yazdı bu dastanı. Üç rənglidir bayrağımız, qalxan bayraq enən deyil. Mərd oğullar dar ayaqda, öz andından dönən deyil. O torpaq ki, taxtalanar ayaq altda, vətən deyil. O torpaqda dağ bezərsən, ot güyərib bitən deyil. Millətlərə hürriyyətdir, istiqlaldır şüarımız. Azadlığı, saadəti qorumaqdır qərarımız. Azərbaycan ana torpaq, qədim odlar diyarımız. Yaşadıkça vətənimiz, ölsə şəhid məzarımız. Tarixin ən çətin sınağı qarşısında qalan bir xalqın həmin sınaqdan almaçıq çıxara biləcək ən vacib amil o xalqın həmin şəraitdə nə qədər müdrik qərar qəbul etməsidir. 1993-cü ilin iyun günlərində də Azərbaycan xalqı tarixinin ən çətin, ağır dönəmində nəinki yenicə bərpa edilmiş müstəqilliyin, hətta ölkənin özünün müqəddəratının sual altına düşdüyü bir vaxtda məhz öz tarixi müdrikliyinə söykəndi və son dərədə düzgün qərar qəbul etdi. Dünya şöhrətli siyasi şəxsiyyət, ümumili lider Heydər Əliyev Respublika rəhbərliyinə dəvət etdi. Ulu öndər Heydər Əliyevi siyasi kursu ətrafında sıx birləşən və milli qurtuluşa dövlət müstəqilliyinin xilasına nail olan Azərbaycan xalqı bununla onu sosial firavanlığa, xoşbəxt gələcəyə aparan davamlı inkişaf yoluna səfərbər oldu. Artıq dövlət müstəqilliyinin bərpasında 25-ci ilin yaşayan Azərbaycanın bu dövrdə əldə etdiyi dövlət müstəqilliyinin möhkəmlənməsi, beynəlxalq nüfuzunun artması, Respublika iqtisadiyyatının dayanıqlı inkişafının təmin olunması, xalqın rifah halının mütəmadi olaraq yüksəlməsi və digər tarixi nailiyyətlər silsiləsi məhz ümumi lider Heydər Əliyevin xalqın çağırılışı ilə Azərbaycana rəhbərliyindən qarşısından sonra başlandı.
Əziz şagirdlər, müəllimlər, bugün doğrudan da möhtəşəm bir tədbirin işığına yığışmışıq. Bugün dövlət müstəqilliyimizin 25-ci il dönümüdür. Bu il dönümü yubiley münasibəti ilə mən sizin hər birinizi təbrik edirəm. Müstəqillik günü hər millətə, hər dövlətə nəsib olunur. Biz sevinməliyik, fəxr etməliyik ki, bizim dövlətimiz müstəqildir. Əgər dövlətimiz müstəqildirsə, demək onun vətəndaşları da hər bir fərddə müstəqildir. Biz xoşbəxtik ki, bugün Heydər Əliyev kimi dahi bir şəxsiyyətin qurduğu bir dövlətdə yaşayırıq. Biz xoşbəxtik doğrudan da ki, biz Azərbaycanlıyıq. Azərbaycan adlanan məkanda, Azərbaycan adlanan bir dövlətdə yaşayırıq, bir dövlətin vətəndaşlarıyıq. Dünya miqyasında ham Azərbaycanı tanıyır və heç bir layihə demək olar ki, Azərbaycanın razılığı olmadan, Azərbaycanın əli olmadan həyata keçirilə bilməz. İstər Cənubi Qafqaz ölkələrində, istər MDB ölkələrində, istər isə bizə yaxın və uzaq xaricimizdə. Bu, təbii ki, bizim müstəqilliyimizin bizə verdiyidir. Bu müstəqilliyə biz elə-belə nail olmamışıq, sadə bir yolla gəlməmişik, çox əzablı yollarla gəlmişik. Azərbaycan dövləti müstəqil olana kimi yüzlərlə, minlərlə biz şəhidlər vermişik, nələr etirmişik. Hal-hazırda bu dəqiqə bilirsiniz ki, torpağımızın 20%-ə yaxını da düşmən tapdağı altındadır. Torpaqlarımızı itirmişik, canlarımızı itirmişik. Bizim igid-igid qəhrəman evlatlarımızı itirmişik, neçə ailəni itirmişik, neçə nəsli itirmişik və bugün də görürsünüz ki, mənfur qonşularımız bizə qarşı o torpaq iddiasındadır, dövlətçilik iddiasındadır, yenə də biz döyüşürük. Amma Azərbaycanın gücü bir daha sübut elədi ki, aprel döyüşlərindəki Azərbaycan buna layiqdir, buna qadirdir. Və biz, cənab prezident İlham Əliyevin dediyi kimi, bir qarış torpağımızda biz heç kimə güzəştə getməyəcəyik. Ona görə güzəştə getməyəcəyik ki, biz buna layiqiyik, bir millət kimi layiqiyik. Ona görə güzəştə getməyəcəyik ki, İlham Əliyev kimi prezidentimiz var. Ona görə güzəştə getməyəcəyik ki, bax, belə bizim evlatlarımız var, belə şagirdlərimiz var. Yəni, gələcək üçün Azərbaycanımızın nicatı, onun müstəqilliyinin davam etdirilməsi, əbəd olması, daim olması belə evlatların əllərindədir, belə şagirdlərin, belə Azərbaycanlı balaların əllərindədir. Və hesab edirəm ki, bizim müstəqilliyimiz heç vaxt itməyəcək, daim olacaq, əbəd olacaq, dönməz olacaqdır. Bu müstəqillik günü münasibətilə bir daha mən sizin hər birinizi təbrik edirəm və evdə də, ailəvizdə də, yaxın ətrafınızda da mənim təbriklərimi çatdırasınız ki, müstəqillik gözəl nemətdir. Onun dadını biz indi görürük. Çünki illərlə 72 il Sovet adlanan bir dövlətin bizi, belə deyərək, bir haradasa imperialist bir dövlətin əsarətində olmuşuq. Düzdür, orada da Azərbaycanlılar bizim dövlətimizin, bizim respublikamızın baş planları elə bir şərtlər yaradıb ki, biz orada təhsil almışıq, böyümüşük və Azərbaycançılığımızı sübut eləmişik.
Ama bir var ki, hansısa bir dövlətin tərkibində olsa, bir də var ki, ayrıca sənin dövlətin olsun. Bugün ayrıca bir dövlətimiz olduğu için, müstəqil dövlətin olduğumuz için biz fəxr edirik. Və mənim təbriklərimi siz bütün yaxın ətrafınızda, qohumlarınıza da müstəqillik günü münasibətlə çatdırasınız. Qaldı bugünkü tədbirin təşkilatçılarına, Günlar müəllimə, sizə öz təşəkkürümü bildirirəm, Aynur müəllimə sizə öz təşəkkürümü bildirirəm, riyaziyyat müəllimlərindən əməyi olan hər bir kəsə öz təşəkkürümü bildirirəm. Qısa və lakonik tədbir idi, ardıcıllıq, xronologiya, tarixi faktlar sadalandı, göstərildi. Şagirdlərimizin çıxışları burada göstərildi, video materiallarda da müstəqillik tariximiz haqqında. Təbii ki, biraz da genişləndirmək olardı. Başqa rəng qatmaq olardı, çünki müddətin azlığı və digər texniki səbəblər üçün təsir göstərmişdir. Amma tədbiriniz gözəl tədbirdir. Təşəkkür edirəm hər birinizə, əziz ballarım, sizə də mən təşəkkür edirəm ki, gözəl sizi burada həm çıxışlar kimi, həm ifaçılar kimi gözəl siz burada çıxışlar nümayiş etdirdiniz. Bu tədbirlə bağlı bir daha əməyi olan hər bir kəsə mən öz təşəkkürümü bildirirəm. Hesab edirəm ki, günü-günü gündən çiçəklənən Azərbaycanımızın tərkibində yerləşən, çiçəklənən məktəbimiz daha da çiçəklənəcək. Daha da gözəlləşəcək. Təbii ki, burada iştirak edən bu şagirdlərin və onlara təhsil verən müəllimlərimizin gücündən asılıdır, onların qabiliyyətlərindən asılıdır, bacarıqlarından asılıdır və hər bir şagirdin mil, maraq qabiliyyəti vardır. Sadəcə olaraq onu müsbət istiqamətə yönəltmək lazımdır və təhsil verənlər də, təlimçilər də, təhsil alanlara düzgün təhsil verməlidir, düzgün istiqamət verməlidir ki, o təhsil alanlar öz bacarıq və qabiliyyətlərini inkişaf etdirərək göstərə bilsinlər. Bir daha mən sizin hamınızı bayramını təbrik edirəm. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev.